buraxıb. 31 mart Azərbaycanlıların soyqırımı ilə əlaqədar Bakı Dövlət Universitetində keçirilən tədbirdə sənədi film nümayiş etdirilib, soyqırımı qurbanlarının xatirəsi bir dəqiqəli sükutla yad olunub. Universitetin rektoru akademik Abel Məhərəmov 97 il bundan əvvəl erməni millətçiləri və daşnaqlarının Böyük Ermənistan yaratma xulyası ilə Bakı, Şamaxı, Quba, Göyçay, Qarabağ, İrəvan, Zəngəzur, Naxçıvan və digər bölgələrdə xalqımıza qarşı həyata keçirdikləri 31 mart hadisələrinin dəhşətlərindən danışıb. Bildirib ki, tarix boyu ərazisi vətəni olmayan xalqlardan biri də ermənilərdir. Vurğulanıb ki, dövlətimizin milli maraqlarının qorunması istiqamətində ümumilikdir Heydər Əliyevin siyasi ideoloji xətti bu gün uğurla davam etdirilir. Tarix elmləri doktoru professor Anar İskəndərov da ermənilərin törətdikləri vəhşiliklərdən danışıb. Qeyd edib ki, 31 mart Azərbaycanlıların soyqırımı nə birinci, nə də sonuncu faciədir. Digər natiqlər mənfur erməni siyasəti və bu siyasətin havadarları tərəfindən xalqımıza qarşı həyata keçirilən faciələrdən söz açıblar. Azərbaycan Texniki Universiteti